Aziz xalqım, Azərbaycan torpağında və suyunda yod çatmır. Ona görə də yonlaşmış yoddan istifadə eləmək lazımdır. Uzun illər çalışdığım bu idi ki, bu yonlaşmış yoddan istifadə eləyə bilək. 1 litr suya 2 damla iyonlaşmış yod əlavə edib, qida ilə, çayla qəbul etməli, bu ömrün axırına qədər davam etməlidir. İyonlaşmış yod ağıl deməkdir, təfəkkür deməkdir, şuur deməkdir, beynin inkişafı deməkdir və boyun uzunluğu deməkdir, maddələr mübadiləsinin normal getməsi deməkdir, yaddaş deməkdir. Yodov və Yodo Dr. Rəşid Mahmudovun tövsiyəsi ilə hazırlanmışdır. Apteklərdən soruşun.